Reala baxırsınız, Avropadan xəbərlərlə qarşınızdayam. G7 ölkələri Çində yayılan koronavirusu ilə bağlı vəziyyəti müzakirə edəcəklər. Bu barədə məlumatı isə Almaniyanın Səhiyyə Naziri Jens Spahn verib. Onun sözlərinə görə G7 ölkələrinin Səhiyyə Nazirləri yeni koronavirusu ilə qarşı müzakirələr aparmaq üçün razılığa gəliblər. Mən vəziyyətin ümumi qiymətləndirilməsi üçün Amerikalı həmkarımla da telefonla danışdım. Biz böyük yeddilik ölkələrinin səhiyyə nazirlərinin birgə konfransının keçirməyin lazım olduğunu qərarlaşdırdıq. Çünki bu bir ölkənin tək başına verə biləcəyi bir qərar deyil və bir ölkənin də tək başına mübarizə apara biləcəyi bir məsələ deyil. Ona görə də biz bərabər oturub yeni qərarlar verməliyik və müzakirələr aparmalıyıq, deyə Spahn Alman telekanalına verdiyi müsahibəsində bildirib. Nazirlərin əsasən müzakirə etmək istədikləri mövzular isə səyahət qaydaları, tövsiyələr, ehtiyat tədbirləri, yeni virusla əlaqədar araşdırmalar və Ümumdünya Səhiyyə Təşkilatının Avropa Birliyi və Çin ilə bundan sonraki əməkdaşlıq yolları olacaq. Onu da qeyd edim ki, Almaniyada koronavirusuna artıq 10 nəfər yaxalanıb, onlardan 8-i Bavariyada yaşayır, ikisi isə Wuhan'dan Almaniya vətəndaşlarının gətirildiyi təyyarə ilə Almaniyaya gətirilən sərnişinlərin arasında olub, onların arasında qeydə alınıb. Avropanın başqa bir ölkəsində, Belçikada da artıq koronavirusu qeydə alınıb. Bir nəfər də həmin koronavirusuna yaxalanan şəxs də fevralın 2-sində Çindən Avropa vətəndaşlarını gətirən təyyarənin içində olan Belçika vətəndaşlarından biridir. Onu da qeyd eləmək istəyirəm ki, həmin təyyarə 15 Niderlandlı, 2 Çinli, 9 Belçikalı, Polşalı və bir neçə Avropa Birliyi vətəndaşı olub. Belçikadakı digər 8 vətəndaşda isə virus aşkarlanmayıb, ancaq onlar da bütün digər ölkələrin vətəndaşları kimi karantinə alınıblar və daha dəqiq məlumatı 2 həftə sonra yəqin ki, ala biləcəyik bu barədə. Böyük Britaniya isə 2035-ci ilə qədər benzin və dizel mühərlikləri olan yeni avtomobillərin satışını qadağan edə bilər. Bu barədə məlumatı isə Böyük Britaniyanın baş naziri Boris Johnsonın dəftərxanası tərəfindən yayılmış bir xəbərdə aldıq. Bu xəbərdə həm də deyilir ki, bu siyahiyə həmçinin hibrid mühərlikli avtomobillər də daxildir. Qeyd olunur ki, əsas məqsəd avtomobillər tərəfindən havaya atılan zəhərli tullantıların miqdarının azaldılmasıdır və bu yolla da bildirilir ki, rəsmi London 2050-ci ilə qədər istixana qaz tullantılarını sıfıra endirərək dünyanın ən sərt ekoloji qanunlarından birini həyata keçirmək niyyətindədir. Bax belə, Avropadan olan məlumatlar hələlik məndə bu qədər, siz isə bizə baxmağa davam edin. Çünki biz dünyada və Azərbaycanda baş verən bütün hadisələrin real mənzərəsini sizə çatdırmağa çalışırıq.